Çörək yeganə nemətdir ki, əlimizdən düşəndə ya da yerdə görəndə öpüb gözümüzün üstünə qoyuruq. İnsanlar bir-birlərinə alqış edəndə süfrəndən çörəyin əski olmasın deyirlər. Duz çörək kəsmək insanlar arasında ehtibarın göstəricisidir. Belə misallarımız çoxdur. Ancaq zibil qutularının kənarından asılan çörəkləri görəndə sözümüz ağzımızda qalır. Məişət tullantılarına qarışan, bəzən ayaqlar altında qalan, toza torpağa bulaşan çörəyə belə münasibət olduqca həssas məsələdir. Günahdır, olmaz. Yəni, bərəkətdir, olmaz. Yəni, mən özümdə pis oluram, açığı. O çörəyi tapmayanlar da var. Çünki belə, yəni, qıraqdan baxıram, o qədər, belə, nə bilimi, kütədə atılmış da olur ki, o çörəyə həsrətdirlər. Çox pis baxırıq elə şeylərə. Bizim evimizin ümumiyyətlə bir dilim də biz heç vaxt atmırıq. Çalışırıq, uzaq başına nəsə beş olanda quşlara veririk. Də belə xırdalıb quşlara veririk. Amma hansı ki, adam həmişə deyirəm, vallahi, Allah onları çörəksiz qoysun. Elə deyirəm, çünki ki, əgər görürəm ki, kimsə çörəyi belə zibilxanaya atıb. İsrafçılıq eləməmək lazımdır. Yiyəcəyimiz qədər almalıyıq da, hər halda çox alanda belə atmaq məcburiyyətində qalırıq. Biz suxari deyirik də, onu eləyib şorabaların yanında yiyə bilirik də, yaxud da başqa yeməklərə əlavə olaraq içinə qata bilirik. Qıda üzrə mütəxəssis Məsəd Hüseynova ailələrin lazım olduğundan çox çörək almasının israfa səbəb olduğunu deyir. Bu həm cibə, həm də sağlamlığa ziyandır. Bugün nəinki çörək, bir çox qida məhsullarında israfa yol verilir. Bunun da əsas səbəblərindən biri istehlak edəcəyi qədər məhsulu almamalardır və xüsusilə də çörək gündəlik istehlak olunan məhsuldur və bu məhsulun saxlama müddəti də növünə görə, tərkibinə görə 24 saatdan 72 saata qədərdir. Və bir çox hallarda bugün həmin çörəklərin hazırlanmasında kimyəvi maddələrdən, mayalardan istifadə olunur ki, bu çörək müddətdən artıq qaldıqda artıq insan sağlamlığına zərər verə bilər. Çörəyin hansı şəraitdə saxlanması da vacib faktorlardan biridir. Çörək quru, sərin yerdə saxlanılmalıdır və havalandırılmalıdır. Orada saxlanılan yer əks halda kiflənməyə məruz qalır və yaxud da xarab olduqda tərkibindəki patoloji mikroorqanizmlər, sporlar sürətlə çoxalır ki, bu da artıq bəzən heyvanlara yem kimi verilsə belə onların sağlamlığında da ciddi problemlər yaradır. Odur ki, yiyə biləcəyimiz qədər çörək alaq ki, israfa yol verməyək. Təranə İmran, Beyrək Babayev, Rahib Səfərov.